Son dövrlərdə bəzi şəxslərin Qarabağ veteranları və şəhid ailələrinin adından sui-istifadə etməsi halları müşahidə olunur. Dələduzların maraqları naminə vətən müharibəsini alətə çevirməsi qəbul edilməzdir. Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədr müavini Cəlil Xəlilov cəmiyyətdə müşahidə edilən belə halların narahatlıq doğurduğunu deyir. Bəziləri gedirlər, bu qruplara qoşulurlar. O qruplardan hansısa, nə bilim, öz torpaq sahəsinin məsələsini həll eləyə bilmir. Veteran adından istifadə edir, 4-5 veteranı götürür, gedir dövlət orqanlarına təzdiqlər göstərməyə cəhd göstərirlər. Bəziləri isə başqa saxta sənədlər özlərinə düzəldirlər. Bu neqativ məsələlərə qarşı biz mübarizə aparmalıyıq. Təbii ki, haqlı olan veteran varsa, bizim burada veteran təşkilatının köməyindən də istifadə edə bilər. Burada hüquq şöbələri var. Hər bir hüquq şunası təmənnasız olaraq xidmət göstərməyə, köməklik göstərməyə hazırdırlar. Belə xoşa gəlməyən, təəssüf doğuran hərəkətlər ən çox elə qazi və şəhid ailələrini narahat edir. Saxtakarlıq həqiqətən də insana təsir edir. Çünki müharibədə olmayan insanlar bugün müharibə adından istifadə edir. Bu zamanla olub. Birinci Qarabağ müharibəsinin zamanı da olub, ikinci Qarabağ müharibəsi zamanı da olub. Biz müharibə görmüş bir insanlar kimi, veteranlar kimi, qazilər kimi buna qarşıyıq. Müharibədə olmayan insanlar, müharibədə iştirak eləməyən insanlar bu statusdan istifadə eləməsinlər. Qazi adından istifadələr bir Azərbaycan vətəndaşı kimi, bir Azərbaycan döyüşçüsü kimi mənə də çox üzür. Məsələn, araşdıranda həqiqətən dövlət orqanları da araşdıranda görürlər ki, bunlar həqiqətən qazi olmayıblar, ümumiyyətlə döyüşlərdə iştirak eləməyiblər. Amma bu addan millətin bu həssas dönəmindən istifadə edib bir çox qazilərin haqlarına girirlər, şəhidlərimizin haqlarına girirlər. Tədbirdə qazilərin sosial problemləri də müzakirə olundu. Bildirildi ki, bəzən qazilər problemləri ilə bağlı düzgün ünvana müraciət etmirlər. Bəzən görürsən, veteranın adi bir tibbi problemləri var. O müraciət edəndə düzgün yerinə də müraciət eləmir. Hətta məişət problemləri də olanda düzgün olan yerə müraciət eləmir. Soruşursan ki, hara müraciət eləmirsən? Mən ora demişəm, mən bura demişəm, amma hara demişsən, ərizə yazmışsan, yox, ərizənin daxil olma nömrəsi var, yox. Bəs nə edəmsən? Getmişəm, danışmışam, harada, qapının ağzında durmuşam, deyir, qışqırmışam. Bəli, problemlər rəsmi yolla hüquq çərçivəsində həll olunmalıdır.